Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Azərbaycan Prezidenti İlham Əliyevin tapşırığına əsasən Türkiyədə olan Fövqəladə Hallar Nazirliyinin Çevik Xilas Etmə Qüvvələri qardaş ölkədə baş vermiş güclü zəlzələnin fəsadlarının aradan qaldırılması və axtarış xilas etmə əməliyyatlarını fasiləsiz davam etdirirlər. Bu barədə Oxu24.com Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətindən bildirilib. Belə ki, Fövqəladə Hallar Nazirliyinin xilas ediciləri zəlzələdən ciddi zərər görmüş Kahramanmaraş rayonu ərazisində həyata keçirdikləri axtarış xilas etmə əməliyyatları nəticəsində dağıntılar altından 45 nəfəri sağ, 269 nəfərin isə cəsədini çıxararaq adiyyatı üzrə təhvil veriblər. Ayşə adlı qadın dağıntılardan çıxarılandan sonra Can Azərbaycan, canım qardaşlarım, İlham Əliyevə də salamlar göndərirəm deyərək xilas edicilərimizə təşəkkür edib. Əməliyyatların gedişi barədə əlavə məlumat veriləcək.